Salam, hörmətli tamaşaçılar. Xəbərimiz var efirdədir. Studiyada Elnarə Məmmədlidir. Ünvanına çatan müştəri taksi sürücüsünün 360 manatını götürərək hadisə yerindən uzaqlaşıb. Hadisə Abşeron rayonu Qobu qəsəbəsində qeyd alınıb. Daxili İşlər Nazirliyinin məlumatına görə hadisəni törətməkdə şübhəli bilinən əvvəllər məhkum olunmuş Abşeron rayon sakini İxtiyar Salahlı saxlanılıb və o ifadəsində törətdiyi hadisəni etiraf edib. Saxlanılan şəxs narkotik vasitə alüdəçisidir və o bu maddələri əldə etmək üçün məlum hadisəni törətdiyini bildirib. Dövlət İmtahan Mərkəzində hakim vəzifəsinə namizədlərin imtahanının yazılı mərhələsi keçirilib. 4 saat davam edən imtahanda namizədlərə qazus xarakterli suallar hazırlanıb. Namizədlər həmin suallar sırasından təsadüfi yolla cinayət və mülki sahəyə aid suallar seçiblər. İmtahanın cavabları bir ay ərzində açıqlanacaq. Bugünkü 4-cü seçim mərhələsi üzrə test imtahanı verilib. İştirak etmiş 200 nəfərdən 93 nəfər ikinci imtahana uğuru qazanıb və bugün 93 nəfər üzrə biz yazılı imtahan prosesini keçiririk. Və bu imtahandan uğuru qazanan 60 və 100 bal toplayan namizəd növbəti şifahi imtahan mərhələsinə buraxılacaq və bu qayda ilə biz vakant hakim yerlərini doldurmaq fikrindəyik. Yeni arxeoloji abidə aşkar edilib. Qədim maddi mədəniyyət qalıqları Daşkəsən rayonunda yerləşən Çovdar Qızıl Mədəni ərazisində tapılıb. Azərqol Qapalı Səhmdar Cəmiyyətinin tərəfindən həyata keçirilən tikinti quraşdırma işləri zamanı üzə çıxarılan arxeoloji abidənin araşdırılması məqsədilə ərazidə işlər dərhal dayandırılıb. Maddi mədəniyyət nümunələri ərazidən götürülərək qablaşdırılıb. Kameral tədqiqatların aparılması üçün Arxeologiya, Etnografiya və Antropologiya İnstitutunun arxeoloji fonduna təqdim edilib. Və sonda əlillərin cəmiyyətə inteqrasiyasını təmin etmək məqsədi ilə onlar üçün sərgi müsabiqəsi keçirilib. Əməkdaşımız Hürü Əliyeva sərgi iştirakçıları ilə həm söhbət olub, izləyək. Qeyri-adi suvenirlər, maraqlı rəsm əsərləri, minlərlə əl işləri hamısı bir arada. Bütün bu maraqlı əl işlərinin müəllifi isə əlilliyi olan şəxslərdir. Elə 12-ci Ümumrespublika Yaradıcılıq Sərgi Müsabiqəsinin də təşkil olunmasında məqsəd əlilliyi olan şəxslərin cəmiyyətə inteqrasiyasını təmin etmək, onların bu əl işlərini hər kəsə göstərməkdir. Abdulbağır Abdullayev 2011-ci ildə tikintidə işləyərkən yüksəklikdən yıxılaraq xəsarət alıb. Bundan sonra o, 50 arabasına məhkum olub. 2018-ci ilə qədər cəmiyyətdən uzaqlaşan Abdulbağır dostlarının sayəsində yenidən həyata bağlanıb. Oyma sənətinə olan marağı onun əl işlərinin yolunu sərgidən salıb. Əlilliyi olan şəxslərin peşə rehabilitasiya mərkəzinə gəlmişəm. Ora gəlmirdim bu gün. Çox məni məcbur elədilər. Gəlmirdim ora. 2018-ci ildə ora gələndən sonra bu oyma sənətinə başlayandan sonra bu həyata, cəmiyyətə daha çox qarışdım. Aytaç Süleymanovanın isə toxuculuğa böyük marağı olub. Bu yüzdən toxuculuq kursuna yazılıb və budur, əl işlərindən də onun bacarıqlı olduğu görünür. Kukla toxumağa başladım. Geçidə də, yəni getdikcə, vaxt keçdikcə əl işlərim daha da gözəlləşdi. İndi sərgilərə qoşuluram, bir də sosial şəbəkələrdən satış edirəm. Fərid Mayloğlu isə 5 ildir ki, ağac üzərində oyma işi ilə məşğuldur. Burada əl işlərim var, xarı bülbürdür, şam esti var, bir çox işlərim var burada sərgilərim. 3 dekabr Beynəlxalq Əlilliyi olan Şəxslər Günü ilə əlaqədar təşkil olunan sərgi müsabiqə 3 gün davam edəcək. Tədbir çərçivəsində əlilliyi olan şəxslər və sağlamlıq imkanları məhdud uşaqların əl işlərinin satışına da şərait yaradılacaq. Ümumilikdə 217 əlilliyi olan şəxsin əl işləri təqdim olunub və 1346 əl işi təqdim olunur, nümayiş etdirilir. Burada müxtəlif sahələr aid, siz özünüz gördüyünüz kimi məsləhətlər də təqdim olunur. Müxtəlif dulusçuluq, toxuma, müxtəlif ev məişət əşyalarının hazırlanması ilə məşğul olan əlilliyi olan şəxslərin əl işləri burada var. Eyni zamanda suvenirlər və s. və dekabrın 3-ünə qədər bu proses burada davam etdiriləcək. Təqdim edilən yaradıcılıq nümunələri münsiflər heyəti tərəfindən əlilliyi olan şəxslərin yaş qruplarda nəzərə alınmaqla 11 nominasiya üzrə qiymətləndiriləcək. Müvafiq nominasiyalar üzrə yer tutan müəlliflərə diplom və mükafatlar təqdim olunacaq. Həmçinin sərgi müsabiqənin digər iştirakçılarını da həvəsləndirici mükafatlar və təşəkkürnamələr gözləyir. Hürü Əliyeva, Anar Ağazadə, İTV Xəbər.
Belə hörmətli tamaşaçılar, bugünlük xəbərimizvardan sizə çatdıracağımız xəbərlər bunlar idi. İndi isə efiri həmkarım Aydın İsmailov davam etdirir. Hər vaxtınız xeyir olsun Aydın. Hər vaxtınız xeyir olsun. Buyurun, söz sizdə. Təşəkkürlər.